Əziz və hörmətli müştərilər, xoş gəlmisiniz. Novruz bayramı və Happy Mart Supermarketlər şəbəkəsinin 2 yaşı münasibəti ilə bahar kampaniyasına start verilir. Berqa 100 qramlıq çay 2 manat 55 qəpik deyil, 2 manat 30 qəpik. Berqa 225 qramlıq çay 5 manat 60 qəpik deyil, 5 manat 10 qəpik. Final 1 litrlik günəbaxan yağı 4 manat 50 qəpik deyil, 3 manat 99 qəpik. Final 1 litrlik qarğıdalı yağı 5 manat 45 qəpik deyil, 4 manat 79 qəpik. Moskovski provansal mayonez banka 6 manat 49 qəpik deyil, 5 manat 10 qəpik. Salit xorək tuzu 65 qəpik deyil, 55 qəpik. Sultan 1 kilogramlıq düyü 4 manat 49 qəpik deyil, 4 manat 15 qəpik. Pala pomidor turşusu 700 qram 1 manat 89 qəpik deyil, 1 manat 50 qəpik. Tala xiyar turşusu 700 qram 1 manat 99 qəpik deyil, 1 manat 65 qəpik. Empralin xiyar turşusu 2 kilogramlıq 5 manat 50 qəpik deyil, 3 manat 99 qəpik. Bizim süfrə mayonez 850 qram banka alana kukuruz 325 qram hədiyyə 5 manat 49 qəpik. Divo xəmir mayası 60 qramlıq 75 qəpik deyil, 60 qəpik. Məhəbbət düyü 2 kilogramlıq 8 manat 75 qəpik deyil, 7 manat 25 qəpik. Son qaz salfet 1 manat 19 qəpik deyil, 95 qəpik. Avro naxışlı tuvalet kağızı 4 manat 35 qəpik deyil, 2 manat 85 qəpik. Alpen Gold şokolad 90 qramlıq 1 manat 89 qəpik deyil, 1 manat 45 qəpik. Doymaq 1 kilogramlıq 1 manat 70 qəpik deyil, 1 manat 35 qəpik. Doymaq 2 kilogramlıq 3 manat 10 qəpik deyil, 2 manat 55 qəpik. Ramaşka 350 qram xama 4 manat 60 qəpik deyil, 4 manat 10 qəpik.